plyajı deyilik. Küçət xanım, amma universitetlərdə dress kod yoxdur axı. Gəlin belə danışmayaq. Yenə də deyirəm, milliliyimizi itirməyək. Onun üçün dəniz plyajları var, diskotekalar, barlar var. Siz deyirsiniz, nə dress koddur, mən bu əcnəbi sözləri görəndə allergiya tutur da məndə. Var, hə? Geyim qaydaları. Yaxşı, geyim qaydaları. O gəlir burada şortuda oturur. Otururlar belə yan-yana skamekada. Mən də başlayıram danışmağa. Yanında da, bax elə bil ki, bu oturub, yanında oğlan oturub, qız oturub, oğlan oturub. Banket qadır da, indi elə bir sinifdir. Mən də oturmuşam yuxarı başda. Başlayıram danışmağa. Bizim sənətimiz, aksiyon sənəti həyat sənətidir. Biz həyatda olanları səhniyə keçirdik. Konstantin Sergeyeviç bunun üçün bir nəzəriyyə yazıbdır. Hamımız. Baxıram, görürəm ki, bu oğlan, bu oğlan oturan, çönüb yavaş-yavaş, başı belə qalıb, o qızın ağağı budlarına baxır. Günahkar oğlandı, yoxsa qız? İndi bir dəqiqə deyəm, baxır. Deyirəm, filan kəs, mən buradayam, mən danışıram, hə, bəli, məlimə. Baxır, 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 sonra yavaş-yavaş, yenə gedir. Deməli, o, bugün bu dərsi öyrənmədi. Axırda qızı qaldırıram, deyirəm, get adam paltarında giyin. Bəli, qızlar da dilli olub. Necə yəni adam? Baxın, qarşıda dayanan pedaqoqun hansı yaşda olduğunu da nəzərə almır və cavab qaytarır. Hansı paltarda gəlmişəm ki? Deyirəm, sən dənizə, plyaja gedən paltarda gəlmişsən. Bu uşaq başa düşmür. Mən onu ora cəlb eləyə bilmirəm. Onun cazibə qüvvəsi gəlir, gedir, çıxır. Cazibə qüvvəsi o sənin baldırlarındadır. Bura belə gəlməyin mənim dərsimə. Qolu uzun, şalvar geyinə bilərsiniz, dar yox. Kimono da olmaz. Yox, qoymuram. Yox, qolu uzun yox, belə ola bilər. Hə. Amma belə britelkada zadda burası topik, açıq-maçıq qətiyyən olmaz.